Mən Qasımov Qasım, Odontoz şirkətinin təsisçi direktoruyam. Odontoz şirkəti 2015-ci ildən fəaliyyətə başlayıb və 50-dən çox xarici şirkətin Azərbaycanda rəsmi distribütörüdür. Odontoz şirkəti stomatoloqlar və diş texnikləri üçün stomatoloji materiallar və cihazların satışı ilə məşğuldur. Həmçinin stomatoloq və diş texnikləri üçün yerli spikerlər vasitəsilə nəzəri və praktiki kurslar təşkil edirik. Bu işdə SAT qrupla birgə əməkdaşlığımız olub, həkimlər üçün kurslar təşkil etmişik. SAT qrupun rəhbəri Azad bəylə ilk danışdığım 2015-ci ilə təsadüf edir. Şirkət böyüdükcə sistemli və peşəkar idarəçiliyə çox böyük ehtiyac duyulur. Artıq uzun illərdir SAT qrupun bir çox kurslarında iştirak etmişik. Bu kurslarda mən və həmçinin şirkətin komandası iştirak edib. Sonuncu 11 təlimdən ibarət praktiki satış kursu satış komandamızın təcrübəsini daha da artırdı və artıq bu satışda da öz təsirini göstərir. Hər birinizə bu kursdan faydalanmağı tövsiyə edirəm. Təşəkkürlər, hər kəsə uğurlar.